Məhz ona görə də Qazaxstanın ağsaqqalları durub Tokayevə yaltaqlanmadılar, əskilmədilər Rusiyanın qarşısında bizimkilər kimi. Bugünkü kriminal hakimiyyətin müqəddəratını Rusiya həll edəcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərəstun Orucu deyib. Ekspert indi hakimiyyətin öz əli ilə necə özlərinə quyu qazdıqlarını, anlayacaqlarını bildirib. Yəni, əslində resept verdilər də. Moskvanın vasallarına bütün postsovet məkanda resept verdilər ki, siz bizim dediklərimizi eləməsəz, bundan başlayacaq. Axır sxemiz biz sınaqdan keçirdik. Özdə Qazaxstan kimi böyük bir ölkədə çox düzənli bir daxili konstruksiyası olan cəmiyyətdə, yəni Qazaxstan cəmiyyəti, indi mən deyəcəm bunu niyə deyirəm, çünki siz öz sualınızla məni yönətdiniz buna, ağsaqqallarla bağlı. Qazaxstan bütün Sovet mərhələsindən, ondan əvvəl Rusiya imperiyası mərhələsindən, indiki mərhələdən keçməsinə rəğmən öz daxili münasibətlər sistemini, konstruksiyasını, ictimai konstruksiyasını qoruyub saxlaya bilmiş ölkədir. Məhz ona görə də Qazaxstanın ağsaqqalları durub Tokayevə yaltaqlanmadılar, əskilmədilər Rusiyanın qarşısında bizimkilər kimi, bizdə onlara ümumiyyətlə ağsaqqal demək olarsa. Bizdə bu institut tam dağıdılıbdır, bizdə də bu olubdur. Biz hamımız bilirik, bizim bu barədə ədəbiyyatda, tarixdə gözəl nümunələrimiz var. Mən öz həyatımdan, öz nənəmin danışığından hadisə xatırlayıram ki, məsələn, maraqlıdırsa bunu danışa bilərəm, necə olubdur. Məsələn, Qaçaq Kərəm haqqında var, bilirsiniz də, bu əfsanə deyil, rəvayət deyil, real insan olubdur. İsrafil ağada, mənim anam Qaçaq Kərəm nəslinin qızı olubdur. Mənim nənəm, ana nənəm danışırdı ki, Qaçaq Kərəmin bacısı oğlu Hacan İsrafil ağanı öldürübdür. Yəni, Qaçaq Kərəmlə İsrafil ağanın ədavəti çox simbolik bir ədavət olub. Onlar əvvəl dost olublar. Amma Hacan çox kəskin adam olubdur, çox belə qətiyyətli adam olubdur, amansız adam olubdur. Nəsə münasibətlərində gərginlik yaranıb, o öldürübdür. Bunu mənə nənəm danışırdı, ana nənəm danışırdı ki, gəldi ağsaqqallar bunu qınadılar. Onlara heç nə deyə bilmədi. Götürdü xəncəri, qarnını doğradı. Baxın, ağsaqqala heç nə deyə bilmir. O cür qəddar, o cür insan. Bizdə də bu institut olubdur. Mən bu misalı ona görə gətirdim. Özünə xəsarət yetirir hirsindən, amma ağsaqqala cavab qaytarmır. Söhbət indiki artıq ağsaqqal modelindən getmir. Mən bizdə bilirəm, cəmiyyətdə indi bir kəsim var. Bunlar yaşlı nəslə ümumiyyətlə belə məhv olunmalı bir kütlə kimi baxırlar. Bir murdar, bir zümrə yetişdiriblər Azərbaycanda. Çox təəssüf ki. Amma söhbət ondan gedir ki, bu bir sıra hallarda yeri gəlmişkən belə münasibətdə haqlıdırlar. Mən onu da deməliyəm. Ədalət naminə. Çünki o ağsaqqal adına olanlar o qədər belə rəzil nümunələr təqdim edirlər ki, cəmiyyətə onlara nifrət eləməmək mümkün deyil. Amma Qazaxstanda görürsünüz necədir? Onlar siyasi tələblər irəli sürdülər ki, ölkə 93-cü il konstitusiyasına qayıtmalıdır. Və etirazlara çağırış elədilər, onlara dəstək bildirdilər və Tokayevi konkret olaraq xain və satqın elan elədilər. Bu göstərir ki, o cəmiyyətdə hələ sütunu, belə deyək də, təməli tam dağıda bilməyiblər. Bizdə bunu dağıdıblar. Bizdə müəyyən dərin yaddaş qalıbdır, hansı ki, məsələn, 44 günlük müharibədə özünü göstərdi. Amma bizdə digər insular var ki, onları çox uğurla darmadağın eləyiblər. Yeri gəlmişkən bir çoxunu Sovet hökuməti darmadağın eləyə bilməmişdi. 30 ildə bax, bu mövcud rejim darmadağın elədi. Özdə ən eybəcər şəkildə, ən əcaib şəkildə alçaqlığı, yaltaqlığı, simasızlığı, üzə duranlığı, şərfətalığı təbliğ eləməklə, bunu eləyən insanları önə çəkməklə, onların maddi nemətlərə çıxışını təmin eləməklə göstərdi ki, yaramaz olmaq lazımdır. İndi özlərinin də quyruğu qapı arasındadır. Nə qədər Rusiya yarınsalar da, mən Azərbaycan hakimiyyətini nəzərdə tuturam. Mən bunu xəbərdarlıq eləmişəm hələ 4 il qabaq ki, Rusiya həll eləyəcək bu məsələni, 5 il qabaq. O zaman mənə hamısı deyirlər, gedib Amerikaya rus pərəst olubdur. Xeyr, mən rus pərəst olan olmamışam. Mən reallığı deyirdim, real siyasəti deyirdim. Və bugün də deyirəm bu sözü. Bax, bugünkü Azərbaycandakı bu kriminal hakimiyyətində müqədəratını Rusiya həll eləyəcəkdir. İndi anlayacaqlar ki, illər boyu bunların əlindən
necə özlərinə qəbir qazdırıblar, necə özlərinə quyu qazdırıblar.